Ağdamda Zəfər Muzeyi və Açıq Hava Altında İşğal Muzeyi də yaradılacaq. Cənab Prezident, ilk öncə onu qeyd edeyim ki, Zəfər və İşğal Muzeylərinin kompleksinin konsepsiyası İtaliyanın G Group şirkəti tərəfindən hazırlanmışdır. İcazənizə ilk öncə çox qısa bir video baxaq. İki hissəsidir, İşğal Muzeyi kompleksinin həm muzey, həm memorial bağ. Bir yerdə yerləşir. Bir-birinin yanında yerləşir. Hərası 18 hektarlıq ərazini əhatə edir. Bizim durduğumuz yer, bəli, Açıq Hava Altında. Buradadır, Dram Teatrının yanında. Demək ki, bax, burada Dram Teatrının yanındadır, biz buradayıq. Amma muzey özü o tərəfdə olacaq. O, demək ki, 8 hektar. Qalacaq. Bəli, bəli. Və o fikir verirsinizsə, burada göl, həmin o göl, onu biz yaddaş gölü deyirik. O göl üstündə həm bu dram teatrın qapıları, həm kitabxana, hansı ki içində poçt ofisi də var idi. Burada nə olub? Kitabxana olub, demək ki, orada otel olub, poçt ofisi olub və balaca dükan da olub, həmin bu binada. Bu da belə qalacaq. Bəli, bu da belə qalacaq və bunların görüntüsü gölün üzərində əks olunacaq. Həm gündüz, axşam da xüsusi rəqəmsal işıqlandırma vasitəsilə. Bəs digər dağılmış evlər ki, mən demişdim ki, onlar sağlansın, orada bu ərazidə. O bağdadır, demək, memorial bağda, bax, bu ərazidə onlar hamısı qalır. Burada. Demək, bəli, orada həm də nar bağları arasında, demək, bir çığırlar təşkil olunacaq, xüsusi marşrutlarla. Xüsusi mobil aplikasiyaları olacaq ki, augmented reality ilə orada üstünə keçirəndə o vaxtda bir hekayələr çıxacaq. Demək, o vardı insanların danışdıqları rəvayətlər. Və bu sonra, yəni Zəfər Muzeyinə birləşir. Bəli, bu həmin ərazi ümumilikdə 22,5 hektar ərazini əhatə edir. Zəfər Muzeyi isə digər tərəfdə yerləşir, Bayraq Meydanı yanında. Onun yanında isə Zəfər Arenası yerləşir. Bəli. Və digər muzeylər də, məsələn, Çörək Muzeyi burada olacaq, qalacaq, orada bərpa olunacaq. Onun da hamısı, demək, bütün bu qalıqlardan. Həm o burada, gölün içindəki bina nədir? Həmin bax bu binadır. Bu bina. Bu da gölün içində olur. Eyni zamanda burada belə bir obyekt olacaq. Onu indi konsepsiyasını hazırlayırlar. Bu ortadakı. Demək, burada biz sizin diqqətinizi çatdırmaq istəyirdik muzeyin özünün strukturu haqqında. Bu çox dağınıq bir struktura malikdir. Bu məqsədi onu göstərir ki, 30 illik işğal dövrü ərzində Azərbaycan xalqının keçdiyi çox çətin yolu göstərir. Bir düz yol olmayıb, çətinliklərlə. Və ona görə də burada bunun xarici görünüşüdür. Burada demək giriş hissəsi var. Giriş hissəsində çox nəhəng ekranlar quraşdırılacaq. Orada işğal dövrünün acı, ağır günləri nümayiş etdiriləcək. Birinci zalda Qarabağın və Ağdamın tarixi faktlarından göstəriləcək. İkinci zalda müharibə dövrünün 360 dərəcəlik rəqəmsal ekranlarla müharibə dövrünün çox ağır günləri. Dairəvi zalda Ağdamın dağılması, yerlə yeksan edilməsi, bu vəhşiliklərin hamısının nümayişi videolarda və hekayələrlə olacaq. Nəhəng 4-cü rum, nəhəng zal deyilən bir zal var. Çox hündür bir zaldır. Biz orada indi nümunələrini görəcəyik. Bu, məhz 30 illik dövr ərzində verdiyimiz qurbanların xatirəsinin etiramla yad edilməsindən əsr olunub. Və nəhayət, ən vacibi 5-ci zal Xocalı soyqırımdan xilas olmaq üçün Ağdama üz tutmuş qaçqınlarımızın o keçdiyi yolu və çəkdiyi əzab əziyyəti. Demək, onlar o hissləri yaşatmaq üçün həmin otaqda çox soyuq bir temperatur olacaq ki, insanlar o soyuğu, o hissi hiss eləsinlər ziyarətçilər. Burada demək, həmin o silence, sükunət zalı dediyimiz yerdir ki, fikir verirsinizsə, demək, o sarı xətt, bu işıq kimi görsənir, amma ona yaxınlaşdığımız zaman burada bax, belə bir mənzərə çıxır ortaya. Yəni, həmin o dağıntılar, o evlərin yanması, onlar çıxır ortaya
demək böyük otaq dedim, bu nəhəng otaq. İnsanlar nə bu demək böyük bu miqyasda çox balaca böyük bir effekt verəcək. Həmin o hissi yaşatmaq üçün arxiv zalında tarix faktlar hamısı əks olunacaq. Bütün bunlar və virtual zal. Eyni zamanda memorial bağı qeyd olunduğu kimi həmin açıq səma altında həmin muzey qalacaq nar bağlarının arasında. Hətta o yanmış sınıq salxaq avtomobillərin nümunələri, qalıqları burada göstəriləcəkdir. Bir şey də bu augmented reality dediyim mobil applikasiyası budur. Binanın üzərinə gətirdikdə artıq onun haqqında hekayələr çıxacaq. Bu göldü həmin dram teatrının demək qapıları, bu bina, həmin bu bina və bu tağlardan ibarət bir hasar. Bu tağ arka qələbə simvolikasıdır. Amma çox əlamətdir məsələ odur ki, bu hasar tamamilə ağdam daşlarından qurulacaq. Həm burada qalıqlar şəklində qalmış daşlar, yığılmış daşlar, həm də ağdamın özündən hasil olunmuş daşlardan yığılacaq və bütün bu binaların hamısının əksi göldə həm gündüz, həm gecə görünəcəkdir. Buradan bu görünür. Zəfər Muzeyi simvolikası demək Şuşa qapısının, Şuşa qalasının qapısı və qələbə rəmzini təcəssüm edir. Zəfər tağı kimi. Bəli, həm də zəfər tağı kimi. Ağ və qara fonlarda hazırlanıb. Bakıda belə bir Zəfər Muzeyi də hazırlanacaq. Həmin simvolika burada da istifadə olunacaq. Bu Zəfər Muzeyi həm abidədir, həm muzeydir. Demək, bu üstündəki həmin arqa, həmin tağ, o günəş hərəkəti ilə günəşin ardınca hərəkət edir. Günəş enerjisi əsasında. O da bərpa olunan enerjidir. Bu da o anlama gəlir ki, bizim zəfərimiz, bizim qələbəmiz tükənməzdir, əbədidir. Altındakı, demək, içərisindəki muzey dəmir və şüşə konstruksiyadan ibarətdir. Dəmir-dəmir yumruq əməliyyatını təcəssüm etdirir. Şüşə isə bizim müharibənin, bizim qələbəmizin ədalətli, saf olduğunu təcəssüm etdirir. Burada da, demək, qürur, demək, sülh və doğma torpaq təntənəsini biz istəyirik çatdıraq. Bir neçə zalları var, sərgi zalları var. Giriş zalında belə nəhəng rəqəmsal ekranlar quraşdırılacaq. Ondan sonra bizim pilotsuz uçuş aparatları və ən müasir hərbi texnika, demək, döyüş, müharibə zamanı istifadə olunan unikal hərbi əməliyyatlar, taktika, strategiya və sözsüz ki, simulyasiya otaqları. Ən vacib otaq isə bu olacaq ki, demək ki, bizim qəhrəman oğullarımızın xatirəsi, adları həkk olunmuş bir divarda, sakit axan bir şəlalə, üstündə qırmızı güllər, o verdiyimiz qurbanların xatirəsini daima yad etmək üçündür. Eyni zamanda o 44 günlük müharibənin hər bir günü burada əks olunmalıdır. Bəli. O günün tarixçəsi əks olunmalıdır. Bu ikinci zalda onlar hər bir əməliyyat, o barədə stollarda, rəqəmsal masalarda, orada hər bir əməliyyat haqqında geniş məlumat veriləcək. Zəfər arenası amfiteatr şəklində qurulub. Quruluşu elədir ki, həm Zəfər Muzeyini, həm də Bayraq Meydanını görür. Üzərində, indi bu sxemdə, demək ki, daha aydın görsənir, üzərində avtomatik rejimdə açılıb yığılan bir dam örtüyü olacaq. Bəli.